Ekranda gördüyünüz bu adama diqqətlə baxın. Nəyə bənzəyir? Parkda nəvələrini gəzdirən mehriban bir babaya, yoxsa kilsəyə gedən dindar bir qocaya? Hamı belə düşünürdü. Amma bu sadəcə bir maska idi. Bu mehriban baba əslində Amerikanın gördüyü ən vəhşi Hanniballarından biri, uşaqların qorxulu yuxusu Boz Adam ləqəbli Albert Fishdir. Özünə əziyyət verməkdən zövq alan, qurbanlarının ailəsinə məktub yazaraq onları necə yediyini təsvir edən bir manyak. Başlamazdan əvvəl xəbərdarlıq etməliyəm. Bu videoda danışacaqlarımız adi bir cinayət işi deyil. Hannibalizm, uşaqlara qarşı qəddarlıq və ağır psixoloji pozuntular yer alır. Əsəbləri zəif olanların və həssas izləyicilərin videonu dayandırması tövsiyə olunur. Qarşınızda Amerikanın ən qaranlıq kabusu Albert Fish cinayət arxivi təqdim edir. 40 yaşında qətillərə başlayan Albert Fish getdikcə vəhşiləşirdi. O, öldürməyi əmr edən şəxsin tanrı olduğuna inanırdı. 55 yaşında halüsinasiyalar yaşadıktan sonra vəziyyəti xeyli pisləşdi. Hamilton Howard Albert Fish 19 may 1870-ci ildə Vaşinqtonda anadan olub. Atası 32-ci dərəcəli mason olan kapitan Randolph Fish idi. Albertin atası o doğulanda 75 yaşında idi. Albert cəmi 5 yaşında olarkən atasını qocalıqdan itirdi. Anası ağır maddi sıxıntı içində olduğu üçün o, ömrünün qalan hissəsində dərin təsir edəcək uşaq evinə göndərildi. Vaşinqtondakı St. John uşaq evində 9 yaşına qədər daim işgəncələrə məruz qaldı. Uşaq evindəki uşaqlar hər gün qamçılanırdı. Daim cinsi istismara məruz qaldığı üçün fərqli cinsi meyillər inkişaf etdirməyə başladı. Bəzi iddialara görə bu dövrdə sidi içib nəcis yeyirdi. 1882-ci ildə onun homoseksual meyilləri daha da aydınlaşdı. Albert 1884-cü ildə Vaşinqtonu tərk edərək New Yorka köçdü və orada boyacı kimi çalışdı. Maddi vəziyyətini bir qədər yaxşılaşdırdıqdan sonra anasını yanına gətirdi. Anası ilə yaşayarkən və anasının sabit bir ailə arzusu ilə hərəkət edərək 1898-ci ildə özündən 9 yaş kiçik biri ilə evləndi. Albertin 6 uşağı oldu. 6-cı uşaq dünyaya gəldikdən sonra həyat yoldaşı qəfildən başqa bir kişi ilə qaçdı, ailəni tərk etdi və hər şeyi özü ilə apardı. Hətta uşaqların yatması üçün döşək belə qoymadı. Uşaqlarını dolandırmaq üçün Albert oğurluq etdi, tutuldu və həbsxanaya düşdü. Həbsxanada olduğu müddətdə homoseksual meyilləri gücləndi. Cinsi pozğunluqları getdikcə daha da aşkar oldu. Xüsusilə azyaşlı uşaqları hədəf alan sadomazoxist hərəkətləri gücləndi. Hətta bağırsağına pambıq doldurub daha sonra yandırırdı. Gələcəkdə bunu bəzi qurbanlarına da edəcəkdi. Bəzən özünə iynə də batırırdı. Əvvəlcə sadəcə iynələri batırıb çıxarırdı. Lakin sonradan bunun yetərsiz olduğunu görərək iynələri daha dərinə batırıb içəridə saxlamağa başladı. Həbsdən sonra çəkilmiş rentgen müayinəsi zamanı bədənində 29 iynə aşkarlandı. 1910-cu ildə 40 yaşında Albert ilk qətlini törətdi. Onun əqli cəhətdən qüsurlu 19 yaşlı Thomasla pozğun münasibəti vardı. Albert əvvəlcə gəncə təcavüz edib, sonra isə vəhşicəsinə öldürdü. Öz pozğun istəklərini boğa bilməyən Albert Fish sürətlə qətl yolunda irəliləməyə başladı. 1924-cü ildə Francis McDonald adlı 8 yaşlı bir uşaq stadionun Island bölgəsində Charlton Woods'da evinin qarşısında dostları ilə oyun oynayırdı. Anası uşaqları qapıdan izləyirdi. Qadının diqqəti ona baxaraq gəzən ağ saçlı bir kişiyə yönəldi. Kişinin qəribə bir baxışı var idi. Qadının onu gördüyünü görəndə papağını çıxararaq salam verdi və yoluna davam etdi. Qadın heç nədən şübhələnmədi. Ağ saçlı kişi uşaqların oynadığı yerə qayıtdı və təxminən yarım saat onları izlədi. Sonra onlardan birini seçib yanına çağırdı. Çağırdığı uşaq
Frances McDonald idi. Digər uşaqlar Francesin hara getdiyini görmək üçün baxanda ağ saçlı kişini və ya dostlarını bir daha tapa bilmədilər. Francesin axşam evə gəlməməsi ailəni narahat etdi. Uşağın atası polis məmuru idi. Polis zabiti McDonald dərhal polis bölməsindən həmkarlarını çağırdı və araşdırmaya başladı. Qonşularla danışdıqdan sonra uşağın ağ saçlı bir kişi ilə meşəyə doğru getdiyini öyrəndilər. Polis istintaq qrupu ilə birlikdə uşağı axtarmaq üçün meşəyə getdi. Bir müddət sonra onlar Fransisi vəhşicəsinə hücuma məruz qalmış halda bir ağacın altında tapdılar. Dəhşətli şəkildə döyülən uşaq öz kəmərinin qayışı ilə boğulmuşdu. Şahidlərin təsvir etdiyi arıq, ağsaçlı kişinin bu qədər güclü ola biləcəyini təsəvvür etmirdilər. Qısa müddət sonra barmaq izi mütəxəssisləri, polis fotoqrafları və 250 dedektiv hadisə yerinə gəldi. Axtarış başladı və bir neçə nəfər həbs edildi. Lakin onlardan heç biri əsl qatil deyildi. Ağ saçlı kişi dumanın içində yoxa çıxmağı bacarmışdı. New York polisi uşaq oğurluğu ilə çox tanış idi. Kiçik uşaqlar bəzən fidyə üçün qaçırılırdı. Lakin bir neçə gün sonra onlar yenidən peyda olurdular. Lakin son vaxtlar itkin düşmüş uşaqlar yenidən peyda olmağı dayandırmışdılar. 11 fevral 1927-ci ildə Billy Gaffney adlı 4 yaşlı oğlan, Billy adlı 3 yaşlı bir oğlanla birlikdə mənzillərinin qarşısındakı dəhlizdə oynayırdı. Evdə yatan kiçik qardaşına baxmaqda olan 12 yaşlı oğlan onlara qoşuldu. Lakin qardaşı oyanıb ağlayanda evə qayıtdı. Qardaşını yenidən yatırdıqdan sonra hər iki Billy'nin yoxa çıxdığını gördü. Dərhal uşaqların atasına xəbər verdi. Mənzil binasında aparılan təlaşlı axtarışdan sonra kiçik Billy damda tək tapıldı. Billy Gaffney'nin harda olduğu soruşdurduqda o, onu xoxan apardı cavabını verdi. Növbəti gün polislər hadisə yerinə gəldi və itkin düşmüş uşaqla bağlı araşdırma etməyə başladı. Qonşular uşağın yaxınlıqdakı kanala düşmüş ola biləcəyini düşünərək axtarış qrupuna qoşuldular. Axtarışın sonunda uşağı kanalda tapa bilmədilər. Bir dedektiv bu qorxunc adam haqqında kiçik Billy ilə danışmaq qərarına gəldi. Balaca Billy adamı uzun boylu, arıq, ağ saçlı və boz bığlı bir kişi kimi təsvir etdi. Eyni təsvir 3 il əvvəl qətlə yetirilən Frances üçün də verilmişdi. Lakin polis bu iki hadisəni bir-biri ilə əlaqələndirə bilmədi. 1928-ci ildə başqa bir uşaq yoxa çıxdı. Edward Bat adlı 18 yaşlı bir oğlan qəzetdə iş elanı vermişdi. Bir neçə gün sonra yaxşı geyinmiş, kostyumlu yaşlı bir kişi gəldi. O özünü Frank Howard kimi təqdim etdi. O, Long Islandda fermer olduğunu dedi. Böyük böhran səbəbindən pul qazanmaq çətin idi. Ona görə də Edward istənilən işi qəbul edəcək vəziyyətdə idi. Frank Howard ona fermada işləmək üçün həftədə $15 təklif etdikdə Edward məmnuniyyətlə qəbul etdi. Daha sonra qoca dedi ki, onun bəzi işləri var və Edwardı fermaya aparmaq üçün qayıdacaq. O bunu etdi. Hədiyyələrlə gələn qoca ailəni çox təsirləndirdi. Ana Delia Bat kişini nahar üçün qalmağa razı saldı. Bu ananın həyatdakı ən böyük səhvi olacaqdı. Yemək üçün oturduqları anda qapı açıldı və ailənin 10 yaşlı gözəl qızı Grace içəri girdi. Albert gözlərini ondan çəkə bilmədi. Sanki çox vali olmuşdu. O qızdan saymağı bacarıb-bacarmadığını soruşdu. Sonra cibindən bir dəstə pul çıxarıb ona verdi. Yazıq Bad ailəsi kişinin cibində bu qədər böyük məbləğdə pul tapdığını təəccübləndi. Nahardan sonra o, bacısının uşaqlarından birinin ad günü məclisinə gedəcəyini və həmin axşam Edwardı götürmək üçün qayıdacağını dedi. Getmək üzərəykən Grace istəsə onunla birlikdə getməyi təklif etdi. Delia məclisin harada olduğunu soruşdu. Frank Howard tərəddüd etmədən Columbus küçəsi 137 nömrəlidə olduğunu dedi. Qısa müzakirələrdən sonra valideynlər qızlarının belə bir fürsəti əldən verməməli olduqlarına qərar verdilər və onunla getməsinə icazə verdilər.
Həmin axşam nə qızları, nə də Frank Howard geri qayıtmadı. Ailə həyatlarının ən çətin gecəsini yaşadı. Ertəsi gün səhər heç kim gəlmədikdə Edward dərhal polis bölməsinə getdi. Gənc qızın qaçırılması polisləri dərhal tədbir görməyə sövq etdi. İşi araşdıran polis leytenantı Samuel Drip əlindəki məlumatlardan istifadə edərək araşdırmaya başladı. Leytenant Drip qardaşının evi kimi Frank Howard'ın verdiyi ünvanın saxta olduğunu anladı. Əlavə araşdırmalar nəticəsində məlum oldu ki, Long Islandda yaşamır və buna görə orada ferma sahibi deyil. Polis standart qaçırma prosedurlarını tətbiq etdi. Bad ailəsinin təsvirinə əsasən eskiz çəkildi və polis bölmələrinə paylandı. Onlar həmçinin öyrəndilər ki, Bad ailəsinə əvvəllər teleqrafla Edward'ın götürülməyə bir gün gecikəcəyi barədə məlumat verilib. Buna görə də araşdırma aparıb teleqrafın mənbəyini tapdılar. Manhattan-dakı Western Union ofisinə məxsus orijinal teleqrafı araşdırdıqdan sonra sirli adamın əl yazısının səliqəli olduğu və onun savadlı bir insana aid ola biləcəyi qənaətinə gəldilər. Lakin bu məlumat 1934-cü ilə qədər heç bir nəticə vermədi. 6 il sonra yalnız detektiv William King hələ də iş üzərində işləyirdi. Amma hətta o da heç nə edə bilmədi. İş rəsmi olaraq bağlanmaq üzrəykən çox vacib bir hadisə baş verdi. Bad ailəsi saxta Frank Howard'dan məktub aldı. İndi sizə məktubun məzmununu danışacağam. Məktubun içərisində bəzi məlumatlar həssas məlumatlardır. Ona görə bunu bilərək videonu izləyə bilərsiniz. Hörmətli xanım Bad, 1894-cü ildə bir dostum kapitan John Davisin komandanlığı altında Tacoma paraxodunda göyərtəçi kimi dənizə çıxdı. Onlar San Fransiskodan Çinin Hong Kong limanına üzürdülər. Gəldikdən sonra o və 2 heyət üzvü sahilə çıxdılar. Çox içdilər və sərxoş oldular. Limana qayıtdıqda gəmi onlarsız yola düşmüşdü. O vaxt Çində böyük bir aclıq var idi. Hər növ ət təxminən 400 qram üçün 1 ilə 3 dollar arasında satılırdı. Kasıblar o qədər çətin vəziyyətdə idilər ki, aclıqdan ölməmək üçün 12 yaşdan kiçik uşaqlar qida kimi satılırdı. 14 yaşdan kiçik uşaqların küçələrdə tək gəzməsi çox təhlükəli idi. Qəssabın yanına gedib bifşteks, kotlet və ya doğranmış ət istəsəniz, sizə oğlan və ya qızın çılpaq bədəninin bir parçası təqdim olunur və sizdən hansı hissəsini istədiyiniz soruşulurdu. Ən dadlı tikələr ən yüksək qiymətə satılırdı. John orada o qədər uzun müddət qaldı ki, insan ətinin dadını öyrəşdi. New Yorka qayıtdıqdan qısa müddət sonra o biri 7, digəri isə 11 yaşında olan 2 oğlanı qaçırdı. O onları evinə apardı, soyundurdu və şkafa bağladı. Bütün paltarlarını yandırdı. Ətlərinin daha dadlı və yumşaq olması üçün gün ərzində bir neçə dəfə döyüb işgəncə verdi. Əvvəlcə 11 yaşlı oğlanı öldürdü. Çünki onun daha kök poposu, yəni daha çox əti var idi. Oğlanın bədənində başından, sümüklərindən və bağırsaqlarından başqa hər yerini bişirib yedi. Bütün poposu sobada qovruldu. Qalan hissəsi qaynadıldı, qızardıldı və hətta buxarda bişirildi. Sonra növbə kiçik oğlana çatdı. O da eyni aqibəti yaşadı. O vaxt mən 100-cü küçənin sağ tərəfində 409-cu evdə yaşayırdım. Dostum mənə dəfələrlə insan ətinin nə qədər ləzzətli olduğunu danışdı ki, nəhayət onu sınamaq qərarına gəldim. 3 iyun 1928-ci il bazar günü 15-ci küçə 406 ünvanında sizin yanınıza gəldim. Qaymaqlı pendir və çiyələk gətirdim və birlikdə yemək yedik. Grace dizimdə oturub məni öpdü. Mən də onu yemək qərarına gəldim. Onu bir ziyafətə aparacağımı iddia etdiyim yalanı uydurdum. Siz dediniz ki, gedə bilər. Onu əvvəllər seçdiyim Westchesterdəki boş bir evə apardım. Biz çatanda çöl çiçəkləri yığarkən çöldə gözləməsini dedim. Yuxarı qalxıb paltarlarımı çıxardım. Bilirdim ki, bunu etməsəm qanı üzərimə sıçrayacaq. Hazır olanda pəncərəyə tərəf getdim və onu çağırdım. Otağa girəndə mən şkafda gizlənmişdim. Məni çılpaq görəndə ağlamağa başladı və qaçmaq üçün pilləkanlara qaçdı. Qolundan tutdum,
Anasına deyəcəyini qışqırdı. Onu tamamilə çılpaq soyundurdum. Necə də təpikləyir, dişləyirdi. Ölənə qədər boğdum. Sonra yeməyimi otağıma aparmaq üçün onu kiçik tikələrə doğradım. Onu bişirib yedim. Sobadan çıxanda onun kiçik poposu necə yumşaq və şirin idi. Bütün bədənini yemək 9 günümü çəkdi. Məktub ailənin evinə çatanda onu ilk oxuyan Edward Bat oldu. O, inanılmaz dərəcədə şok yaşadı. İnsan necə bu qədər canavar ola bilər? Kimsə bu cür pisliyi bu qədər soyuqqanlılıqla necə təsvir edə bilər? Məktubu alan kimi polis bölməsinə qaçdı. Məktubu da oxuyan Wilding King qeyri-adi dərəcədə dəhşətə gəldi. Qarşılarında necə bir sadist olduğunu düşünməyə başladı. Onlar dərhal məktubu 6 il əvvəl göndərilən teleqrafla müqayisə etdilər və əl yazısının eyni olduğunu gördülər. Məktubda çox vacib bir detay var idi. New York Şəxsi Sürücülər Assosiasiyasının emblemi. Onlar dərhal ora getdilər. Polis əl yazısını üzvlük qeydləri ilə müqayisə etməyə başladı. Lakin heç nə tapa bilmədi. Sonra zərfi assosiasiyanın xaricinə kiminsə çıxarıb-çıxarmadığını araşdırmağa başladılar. Bir gənc oğlan assosiasiyanın zərfini pansionatda qoyduğunu xatırladı. Həyəcanlanan detektiv William King pansionat qəbulunda işləyən qadına kişinin görünüşünü təsvir edəndə qadın dedi ki, belə bir şəxs pansionatda 2 ay qalıb, amma 2 gün əvvəl yoxa çıxıb. Kişi otağını Albert Fish kimi qeydiyyatdan keçirmişdi. Detektiv King adamı əlindən qaçırdığını düşündüyü anda qəbul işçisi ona vacib məlumat verdi. Qoca kişi ona oğlundan məktub gözlədiyini demiş və ünvanı pansionat kimi vermişdi. Oğlu Albertə bəzən pul göndərirdi. Polis poçt şirkətinə həmin ünvanla məktub gələrsə polis bölməsinə məlumat verməyi xəbərdarlıq etdi. Gözlənilən məktub nəhayət gəldi. Polis pansionatda işləyən qadınla əlaqə saxlayaraq vəziyyəti ona bildirdi. Albert məktub üçün gələndə qadın polisə gizlicə məlumat verməli idi. 13 dekabr 1934-cü ildə Albert Fish pansionata gəldi. Detektiv William King məlumat verilən kimi kişini qaçmağa macal tapmamış tutmağı bacardı. İçəri girəndə qoca bir fincan çayla oturmuşdu. William King ondan kim olduğunu soruşanda qoca kişi cibindən çıxardığı ülgüclə detektivə hücum etməyə çalışdı. Lakin detektiv sürətli hərəkətlə kişinin qolunu buraraq yerindəcə zərərsizləşdirdi. Polis bölməsinə aparıldıqdan sonra Edward Bat şəxsiyyətini müəyyən etmək üçün çağırıldı. Edward Bat onu saxtakar Frank Howard kimi tanıdı. Beləliklə Albert Fish tutuldu. Albert Fish həbsindən sonra dindirilmə zamanı inanılmaz dərəcədə sakitliyi ilə bütün polis əməkdaşlarını şoka saldı. O cinayətlərini təsvir edərkən təfərrüfatları verirdi. Albert polisə 1928-ci ildə qana susamışlıq deyə adlandırdığı şeyin onu ələ keçirdiyini söylədi. Grace Badın sümükləri Albertin göstərdiyi yerdə tapıldıqda polis qarşılarındakı adamın həqiqətən də bu vəhşiliyi törədən şəxs olduğuna tamamilə əmin oldu. Albert Fish sonuncu məlum qətlindən sonra bölgədə törədilən uşaq qətillərinə görə də məsuliyyət daşıyırdı. Çünki həbsdən sonra ifadələrində bəzi uşaqların Albertin işlədiyi ərazilərin yaxınlığında öldüyü göstərilirdi. Həbsdən sonra Albert Fish psixiatrlar tərəfindən müayinə edildi. O, həkimlərə 23 ştatda olduğunu və hər ştatda ən az bir uşağı öldürdüyünü iddia etdi. Əlbəttə ki, bu iddialar sübut edilə bilmədi. Albert dedi ki, 55 yaşından sonra müxtəlif halüsinasiyalar yaşamağa başladı. Tez-tez İsa və həvarilərini gördü. O inanırdı ki, Tanrı ondan özünə zərər verməsini və günahlarının bağışlanması müqabilində canlı qurbanlar təqdim etməsini istəyir. O həmçinin inanırdı ki, Tanrı ona kiçik uşaqlara işgəncə verməyi və öldürməyi əmr verib. Albert Fish'in məhkəməsi 11 mart 1935-ci ildə New Yorkda başladı. Digər cinayətkarlar kimi onun vəkili də Albertin edamı demək olar ki, şübhəsiz olduğundan dəlillik müdafiəsindən istifadə etdi. Lakin belə bir cinayətkarın etiraflarından sonra onun tamamilə dəli olmadığını başa düşdülər. Sonralar jürilər bu insanın dəli olduğunu düşünmüşdülər.
Lakin həmin vaxtı bu insanın törətdiyi əməllər o qədər qorxunc idi ki, onun edamı üçün qərar vermişdilər. 16 yanvar 1936-cı ildə elektrik stolunda edam edilərkən cəllada tərəf döndü, təşəkkür etdi və ömrünün sonuna qədər gözlərini yumdu. Bu insanın özünə işgəncə verməyi o qədər çox sevdiyini anlamaq üçün edam anında belə cəllada mən bunu heç vaxt yaşamamışdım. Bu ömrümün ən böyük işgəncəsi olacaq demişdi. Bu sözlərdən də başa düşülür ki, bu insanda peşmançılıq hissi yox idi. O sadəcə işgəncə görməyi və işgəncə verməyi sevirdi. İndi sizə bir sual. İnsan necə bu qədər vəhşiləşə bilər? Bunun arxasında duran səbəb nədir? Cəmiyyət, yoxsa anadan gəlmə bir vəziyyət? Ən önəmlisi, canavarlar doğulur, yoxsa sonradan yaranır? Kanala abunə olmağı, videonu bəyənməyi və fikirlərinizi yorumlarda yazmağı unutmayın. Hər birinizin dəstəyi mənim üçün çox önəmlidir. Növbəti videolarda görüşənədək.